Burmanı salam, sən öl oradan biraz giz qalmışam mən. Harada görülüb ki, samolota minib qatara gedir. Qatara vağzaldan gedirsən, qatara giz qalmışam böyük bütün günü. Salam Mələk. O, əhlən və səhlən. Sağ olun, çox sağ olun. Təşəkkür edin, yaxşı təşəkkür. Ay, büyüm bütün günü giz qalmışam bu. Xarici İşlər Nazirliyə çıx qatara gedir. Samolota gəlmir, deyirəm, bəs qatara gedirsə bu samolota nəyə minir? Ki, samolota minib, salam Mələk. Samolota minib, samolota minib, samolota qatara gedir. Hələ indi bilmişəm ki, özlərdən adı qatarım, sən bütün günü giz qalmışam mənə. Bir də çəkməş qalmışam ki, bu samolota minib qatara. Qatara görürsən, gedərdim vağzala, dəmir yolu vağzala, minəsən qatara. Sonra da giz qalmışam. Nə bax, yoldaşı nə dərdir? Söhbətimi bir atalar misalı ilə başlayayım. Deyir, nə işin vardı TikTok'da, qalasan qışqıra-qışqıra. TikTok sözü qədim Çin sözündən götürülübdür. Yəni TikTok, tik aç deməkdir, tok da tökdə, yəni tök deməkdir. Və bu sosial şəbəkə yaradılanda nəyin var aç tök, yəni istedadını aç tök. TikTok son zamanlar o qədər təhlükəli olub ki, mən az qalıram TikTok'a girəndə təhlükəsizlik kəməri taxım. Bəziləri açıq, aşkar, girib buranı şik tok eləyiblər. Səviyyələri dəniz səviyyəsindən qat-qat aşağı. Sizin nəzərinizə çatdırım ki, məni kimi tərbiyəsiz adam yox idi, mən TikTok'a girəndən pozulmuşam. Mən keçən dəfə görüşümdə TikTok'un müdürünə də dedim. Dedim, bunların yəsi sahibi yoxdur, bu TikTok'un da yəsi sahibi yoxdur. Güldü, istədi deyək ki, bambılı-bambılı danışma. Yəni bu TikTok'da 5-10 dənə əllə sayılacaq qədər qız və oğlan var. Bunlar burdan geçsələr. Əşi, ildə bir dəfə gəlirsən bura istirahətə, adamın burnundan gətirirlər. Biabırçılıqdır, yəni belə